Azad Azərbaycan televiziyasının efirində karantin qaydalarının pozulduğunu əks etdirən görüntülər yayılıbdır. Report xəbər verir ki, sosial izolyasiya qaydalarının tətbiqindən əvvəl çəkildiyi iddia edilən Zaurla Günaydın verilişində qonaq olan xalq artisti Məleykə Əsədovanın tibbi maska taxması ictimaiyyət tərəfindən birmənalı qarşılanmayıb. Verilişin sosial izolyasiya qaydalarının tətbiqindən öncə çəkildiyi halda qonaqlardan birinin tibbi maska taxması insanlarda sual doğurubdur. Telekanal sosial şəbəkə istifadəçiləri tərəfindən karantin qaydalarını pozduğuna görə sərt şəkildə tənqid edilibdir. Xatırladaq ki, ölkə ərazisində ictimai yerlərdə, o cümlədən küçələrdə 5 nəfərdən artıq toplaşma qadağandır. Bundan başqa, qapalı məkanlarda qoruyucu maskalardan istifadə məcburidir.